Salam dostlar, bugün bizim canlı yayınımızın qonağı Ekstrasens Nadimdir. Nadim bəy, sizi salamlayırıq. Və vaxt keçirmədən istərdik ki, bugünkü ölkənin və dünyada baş verən hadisələrlə bağlı öz proqnozlarınızı, öz fikirlərinizi bildirəsiniz. İlk sualımız ondan ibarətdir ki, hazırda bütün dünyada büyümüş bu koronavirus, demək olar ki, ölkənin iqtisadiyyatına, eyni zamanda səhiyyə, mədəniyyət, bütün sahələri tamamilə İflit vəzifə salıb. Necə düşünürsünüz? Bu gedişat bizi hara aparır? Ümumiyyətlə, ölkədə və dünyada daha hansı dəyişikliklər olacaq? 4-5 il bundan əvvəl də mən demişdim ki, bizi iqtisadi çəkinti gözlənilir. Bu, təbii ki, politoloqlar da bunu deyiblər, amma ekstrasensinə aid olan hisslər bunu deməsi başqa bir şeydir. Analiz eləyərək demək başqa bir şeydir. Biz axı politoloq deyilik. Və bizim həmən vaxtında bu sözləri, hətta politoloqların bəzi vaxtlar dediyi şeylər olub ki, bizim dediyi şeylərinin üst-üstə gəlməyiblər. Məsəl üçün, mən vaxt var idi ki, deyirdim ki, bizi 3-cü dünya müharibə gözləyirlər də, yadındadırma. Bu koronavirus hələ bir növ onun iqtisadi çöküntülərinin göstərməsi bugünkü gün, aclığın olması. Mən orada öz Instagram səhifəsində Nadim Əlixanovda, ofisialda mən onların çox şeyləri paylamışam. İndi kimlər ki istəyir, baxsın, görsün. Deməsin ki, indi bugünkü gün zamanına baxıb hamı bunu deyər, deyənlər çoxdur, təbii ki. Mən onu 4-5 il bundan əvvəl hiss edir, demişdim. Nəsə, uzun sözün qısası, neft, təbii ki, yenə dedim, analiz edərək o hissin nə deyir, deyirsiniz, soruşursunuzsa. Qısa bəli, təbii, nə hiss edirsiniz? Onu bilmək istəyir. Neft bir xeyli müddət, bunu politoloqlar da bunu belə deyər, mənim də hissiyyətim deyir ki, neft bir xeyli müddət hələ ki aşağı dərəcədə qalacaq, dollar stabilliyi qoruyub saxlayacaq, amma mən sizə bir söz deyim, dolların yüksənişi büyük dərəcədə görmürəm mən, olsun, qısa konkret, qısa olacaq cüzü. Onu da mən o vaxtlar demişdim, qalxmışdı dollar həmən vaxtlarda, 78 olanda. Neft. Neft hələ ki, haradasa bir il, bəlkə də bir ilə yaxın, bir ildən də çox, belə aşağı səviyyədə qalacaq. Biraz belə də, yəni oyun oynayır. Belə olan vəziyyətdə Azərbaycanın nə gözləyir? Çünki biz neftdən asılı bir dövləti, bizim demək olar ki, müavinətlər, nə bilim, maaşlar, hər bir şey neftin müddətdir. Biz olarmı ki, neftdən danışanda Azərbaycanın vəziyyətini nə gözlədiyini önücü ixtisasçılar, politoloqlar, insanlar özləri bilir də. Yəni, mən neftin hal-hazırda böyük dərəcəyə qalxıb, özünə təzədən neft qalxacaq. Yaxın müddətdə ümumiyyətlə gözləmirsiniz. Hələ bir şey hiss etmirəm. Amma sizə bir söz deyim, bir ilə, il yarıma neft qalxacaq təzədən, 30-40 arası bu olacaq. Amma hələ ki o vaxtacan 20-yə qədər, 25-ə qədər oynayış olacaq. Amma sizə bir söz deyim, neft dərhal qalxan kimi dollar düşəcək. Mən sizə bunu deyirəm. Bu necə ola bilər? Hər adamın dediyi odur ki, dollar düşməyəcək. Dollar düşəcək. Neft qalxan kimi dollar düşəcək. Mən sizə bunu deyirəm. Zamanda bunu göstərir. Sizin dediyiniz kimi, belə vəziyyətlər yaranında təbii ki, ölkə daxilində hər bir dövlətdə dəyişikliklər olur. İstər kadr islahatı ilə bağlı, istər ümumiyyətlə, böyük, yüksək çinli məmurlar da öz vəzifəsini itirir və yeniləri gəlir. Belə olan halda Azərbaycanda dəyişikliklər gözləmək nə dərəcədə doğrudur? Yoxsa düşünürsünüz, bu cür də davam edir? Mən bu yadımdadırsa, parlament seçkilərindən bir neçə ay bundan əvvəl məndən müsahibə siz üzünüz götürmüşdünüz. Həmən vaxtında sizə demişdim ki, cənab prezident seçkilərindən dərhal sonra bir çox məmurları işdən çıxardacaq və... Bəli, o bizim arxivdə var. Bəli, və tutulanlar olacaq. Və bu hələ təzə-təzə gözə görmək üzrədir. Çünki bu koronavirus girdi bu ortalığa. Bir balaca o qədər də sürətlə bu iş getmir. Koronavirus... Özü sağ olun, həm də koronavirusdan danışaq, bir çox dəfə danışmışam. Yəni, hər şey bilən Allah da təbii ki, biz də analiz edirik də ekstrasens kimi. His mənə deyənliyi mən deyirəm də, mən həmişə hissiyyətlə danışıram axı. Bu, bu çepedir, nə də qoyurlar deyir əlinə, nəsədir. Bunlar inanın qəmsi boş şeylərdir. Bu, insan azalandan sonra olacaq. Bu koronavirusun arxasında 1-2 ilə, 3 ilə ən uzağı, o da 3-cü dünya müharibəsi gözləyir. Silahla danışan müharibəsi. Mən sizə bunu deyirəm, ay, buna həqiqətən də hissim mənə bunu deyir.
Yer gəlmişkən, bu virusun arxasında bəzən deyirlər ABŞ, Yaponiya, nə bilim İsrail, belə dövlətlərin adı çəkilir. Siz necə düşünürsünüz? Cavid bəy, mən həmişə demişəm, indi də deyirəm. Bax, bunu zamanı gələndə də biləcəksiniz. Dövlətləri yaradan, adları qoyulan, vaxtilə siyasətin dalında duran adamlar var. Dövlətlər, dinlər, dillər, heç yerdə heç bir şey rol oynamır. Bu bizim adi qara cəmaat üçün dövlətlər və dövlətin başında duranlar, bizi idarə edənlər, biz gördüyüsə insanlar bizim üçün önəmlidir. Biz qara insanlar üçün. Dövlətlərin verdiyi qərarlar, dünyada baş verəcək büyük udarlar, büyük siyasi oyunlar bizim gözə görmədiyi yerlərdə qərar verirlər. Heç bir dövlət öz başına istədiyi halında büyük qərar verə bilməz. Şəxsən bu mənim şəxsi fikrimdir. Yəni, düşünürəm ki, Cavid bəy, bilirsiniz nətərdir, 3-cü dünya müharibə insan azaltmağına doğru gəlib çıxardacaq bir haradasa. Mən bunu elə hiss edirəm. Bu gəlib çıxacaq, xəstəliklər çoxalacaq, olan rax xəstəliklər, insultlar, bu kimi xəstəliklər daha çoxalacaq. Bu koronavirus bəzilərdir, 5G-dir, bəzilərdir, o da budur. Hər nədir? Bunu yaradılmış bir şeydir, bunu demişdim, bir oyundur. Və bu oyunun arxasında da 1-2 ilə sürətlə gedən başqa xəstəliklərin, insanların xəstəliklərinin daha çoxalması gözlənilir. Və bunun da arxasında insan azalmağından onu görəcək ki, yenə də alınmır. Üçüncü dünya müharibəsi bu təkan götürəcək. Üçüncü dünya müharibəsi də müsülman ölkəsindən baş verəcək. Ya Türkiyədə bu, ya məncə Türkiyədə Pakistan. Ya Pakistan ve Hindistan arasıdır. Orada biz deyirik ki, Amerika ile Çin baş başa gelir. Amerika ile Çin baş başa gelir, Rusya ile Novgorod savaş açacak. Bunu göreceksiniz. Rusya, Müslüman ülkeler yönlü dalaşacaklar. Təkan götürecekler. Amerika, Çin, Novgorod keçecekler. Hindistan, onlar başka. Ona göre de o cür balaca ülkelerden təkanlar başlayacak, büyük ülkelerine sıçracak. Özde 3. Dünya müharibəsi kaçılmazdı. İnsan stabilliğini azalandan sonra, lazımı say olandan sonra, ondan sonra o çepesti nə də taxmağa və pulların dəyişməsi baş verəcək. O vaxtacan bunlar baş verməyəcək. Nazım bəy, biz sizə bir sual verdik. Nədənsə siz sualdan yayındınız, bilmədik, çəkindiniz, yəni cəsarətsiz çatmadı. Yoxsa da ölkədə siyasi vəziyyətlə bağlı 2020 girəndən bəzi jurnalistlər və özünü jurnalist sayanlar, eyni zamanda ictimai fəallar və özünü ictimai fəal sayanlardan həbs olunanlar var. Biz bu barədə sizə sual verdik. Siz nəsə məsələni başqa istiqamətə aparırsınız. Cavid bəy, mən yadındadırsa yenə də mən deyirəm. Mən bu sualın cavabını mən parlament seçkilərdən əvvəl vermişdim. Bəli. Mən demişdim ki, çoxlu tutulanlar olacaq. Bəli, seçkidən sonra demişdim. Seçkidən sonra çoxlu tutulanlar olacaq, tutulanlar və seçkidən sonra həm dövlət məmurları işdən çıxardanlar çox olacaq, həm də tutulanlar çox olacaq. Həm jurnalistlərdən, həm müxalif yönlü adamlardan, həm dövlətdə olan adamlardan. Bəzi icra başçıları da tutulur. İndi bəzilər indi cüzü başlayıbdır. Cənab prezident özü yəqin görəcək ki, ona xəyanət eləyən, onun sözünə qulaq asmayan, onun siyasətində xəlal gətirən adamları bir-bir aşkarlanaraq tutulan tutulacaq, işdən kənarlaşdırılanda kənarlaşdırılacaq. Bu hələ harasıdır? Mən hələ hiss edirəm. Bu hələ boş şeydir. Mən bunu demişdim bu şeylər baş verənə kimi. Referendum da təzədən olacaq. Biz referendum deyəndə adamlar deyir ki, yox, referendum da olacaq. Ələ siyasi dəyişikliklər olacaq ki, bəlkə də bizim beynimizə ki, ələ nazirlər, ələ bir məmurlar işdən gedəcək, ələ hiss edirəm ki, ələ jurnalistlərlə bəzi dəyişikliklər baş verəcək ki, siyasi 180-90 dərəcəsində, dəyişəcək. Bu üzü cənab prezident özü eləyəcək bunu şəxsən. Yəni özü başa düşür. Orada deməyəcək bu müxalifətdir, bu iqtidardır, o nə bilim yaxşı insandır, yaxşı oğlandır. Öz siyasətinə qarşı çıxan, dövlətin ziyanına işlənilən, dövlətin xeyirlərinə qarşı çıxan hər bir kəsinə qarşı öz dərsini verəcəklər və bunların içində bir çoxları dövlətin öz məmurları olacaq. Və sonuncu sualı verək. Bilirsiniz, bu karantinlə bağlı biraz... Amma jurnalistlərin də görünür də bir çoxların tutulmağını. Amma dövlət yönlü jurnalistlər gərək biraz tutulmalıdır ki, çünki onların... Yaltaqlanmaqdan, cənab prezident onları yaltaqlanma o qədər də sərf eləmirlər. Çünki onlar yaltaqlandıqca da onu prezidentin siyasətçilər kimi
qələmə verirlər. Təbii ki, prezident onları özlərinə qazat eləməli. Bəziləri var ki, kimdir ki onlar? Belə baxanda onların cəmiyyət tərəfindən söylənən şəxslər kimdir ki, cənab prezident adını ağzına alsınlar və ya yardım işlərdə kim bəziləri var, gedir özünü göstərir. Bala, bu prezidentin, bu dövlətin işi də o da eləyir də, siz kimsiniz ki, düşmüşsünüz qabağına. Bəzilər, millət onlara şey edirlər ki, sanki Allah kimi baxır ki, ay siz olmasaydı. Dövlət olan yerdə də onlar kimdir ki? Və son da sual verək. Bilirsiniz ki, bu sosial vəziyyətin pis olmağına bağlı bir çox cəmiyyətin fenomenləri peydə olundu, evlərə ərzaqlar. Hələ onlardan danışıram da, onlar kimdir ki? Bu dövlət eləməlidir, dövlət də eləyir. Hə, siz onları bir demək istəyirsiniz. Hə, də onlar kimdir ki? Söhbət kimdən gedir? Məsələn, ad çəkmək istəyir, hər kim? Məsələn, ən çox Kamil Zeynalını... Mən Kamil'i tanımıram, aramda yoxdur. Azərbaycanda qasıb təbəqə çoxdur da, düzdür. Məsələn, bugünkü gündə vəziyyət çətin olur, qarantinə qədər. Siz durub bir 100 dənə, 200 dənə ailəyə əl tutmaqla, yardım eləməklə, axı o birilərinin də qəza birinə gəlir. Günümüzə işləyənlər var bugünkü gün, hə? Günümüzə işləyənlər olub ki, iş var idi, oturmuşdu qəşəng. İndi onların bir çoxları 190 manatla alırlar, yaşayırlar, ala bilməyənlər də var təbii ki, bu indi... Dövlət bu işlərə baxmalıdır da, Kamil Zeynallı olsun və ya Dolik olsun və ya Bayram olsun, hər kim olsun olsun. Mən də 1-2 dənə, 3 dənə, 5 dənə ailəyə yardım göstərmişəm, amma mən onu reklam eləməmişəm. Yardım elə, Allah sənin canını sağırsın, ged elə də qasıbın, həmişə elə, qarantin oldu, olmadı. Amma günümüz işləyənlər o qədər çoxdur ki, sən onlara həmişə kömək edib çatdıra bilmirsən axı. Səhv mi deyirəm? Doğru. Bu sizin fikirlərdir təbii ki, elə biz də sizin ona görə də dövlətin işinə, siyasətinə qarışdırmaq, o birilərini qıcıqlandırmaq kimi olur. Məncə, nə edirsə dövlət özü eləməlidir.